Salam əziz izləyicilər, hər vaxtınız xeyir. Necəsiz? Ümidvaram ki, hər biriniz yaxşısınız. Neçə vaxt idi ki, mən videolar paylaşa bilmirdim, çünki başım qarışıq idi, vaxtım yox idi. Hər kəsə Allah yaxşı şeylərə başın qarışmasını nəsib etsin. Başım çox yaxşı şeylərə qarışıq olduğu üçün mən sizlərə video paylaşa bilmirdim, amma artıq bütün önəmli məsələlərimi həll etdiyim üçün yenidən aranızdayam və sizlərə çox gözəl videolar çəkəcəm. Bu günləri toyuq kotletin reseptini bölüşürəm. Bunun üçün bizə lazımdır bud divi, soğan, biraz çörək, bir ədəd yumurta. Siz əgər istəsəniz toyuğun sinə ətindən, bütöv toyuqdan və yaxud da buddan, bütöv buddan istifadə edə bilərsiniz. Ancaq mən düşünürəm ki, ən yaxşısı bud dividir. Onun üçün mən bud divdən istifadə etdim. Əvvəlcə bud divini yudum. Daha sonra süzgəncə qoyuram ki, yaxşıca suyu dərilsin. Sonra əti ilə sümüyünü ayırıram. Mən əvvəlcədən dərisini də ayırdım. Yəni bu sizin zövqünüzdən asılıdır. Siz ayıra bilərsiniz, ayırmaya da bilərsiniz, amma mən ayırdım. Daha sonra isə bir baş soğanı kub halında böldüm və bir dilim çörək götürdüm. Bunların hər birini ət maşınından çəkdim. Üzərinə bir ədəd yumurta əlavə etdim. Zövqə görə isə duz istiot əlavə edirik. Sonra yaxşıca yoğururuq. Yoğuran zaman hiss eləyəsiniz ki, ətdə boşluq var. Əgər bu boşluq sizi çox narahat edirsə, o zaman çörəyi artıra bilərsiniz. Artıran zaman isə daha yaxşı olardı ki, siz çörəyi isladıb, sıxıb ətin içərisinə tökməyəsiniz. Çünki bu zaman xamır kimi olur və bu sizi yeyən zaman narahat edə bilər. Üstəlik də yoğuran vaxtı içərisində top-top qalacaqdır və bu da sizə narahatçılığa səbəb olur. Ən yaxşısı ət maşınına əlavə olaraq çörək çəkməkdir. Daha sonra isə əvvəlcədən qızdırılmış tavaya duru yağ əlavə edirik və yağ dağ olduqdan sonra isə kotletimizi əlimizdə forma verib yağa salırıq. Mən forma verən zaman duru yağdan istifadə etdim. Əlimə duru yağ çəkdim və elə forma verdim. İstəsəniz siz unla da və yaxud da ki, suxarı ilə də bişirə bilərsiniz. Bu sizin zövqünüzdür. Əgər videolarımız sizin üçün maraqlıdırsa, TikTokdan takib etməyinizi xahiş edirəm və bəyəndinizsə, videomuzu sonuna qədər izlədinizsə, zəhmət olmasa abunə olmağı, like atmağı və şərh yazmağı unutmayın. Hələlik.